Məsələn, müsəlmanlar, ən birinci təqvalı olmağımıza çağırıram. Və hər bir müsəlman bilməlidir ki, Allah subhanətə alə bu dini hələ belə yollamayıb və bu neməti hələ belə tamamlamayıb. Və dinimiz, əlhamdülillah, qabaqçı dinlərdən də fərqlənir. Ən birinci kamilliyinə görə, tam olmağına görə və həmçinin məhz bu dindən saadətə çatmaq olar. Məhz bu dindən saadətə çatmaq olar bu dünyada və axirətdə də. Hansı ki, o din ki, hansı ki, elm üzərində qurulub, hansı ki, sağlam ağrı müxalif deyil, hansı ki, əminliyi, salamatlıçılığı təbliğ eləyir, bütün nə xeyr var, onu təbliğ eləyir və bütün nə şər var, ondan çəkinməyə əmr edir və dinimiz kamildir. Ona görə peyğəmbərlər gəlib, məhz bu dinə görə bu dini insanlara başa salmaq üçün dinimiz düzgün yolu əmr edir. Və kim buna tutulsa, tutunsa bu dinə kifayət də onun üçün. O kifayətlərini bilər hər bir cəhətdən bu dünyada və ahirətdə xüsusən. Və bununla ancaq bu dindən ancaq saadət çatmaq olar. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. O Yahudi nəsrani ki, məni eşitsə və məni qəbul etməsə Peyğəmbər kimi, o daxil olacaq cəhənnəmə o cür ölsə. Dinimiz əminəmanlığı, salamatçılığı əmr edir. Və kim bu dini qəbul etsə, kim bu dinə tutunsa, tutunmağı qədər Allah subhanət hala onu izzətləndirəcək, yüksəldəcək. Və kim bu dinə, bu dindən üç çevirsə və ya üç, bəzi məsələlərdən, nə qədər əhkamlardan üç çevirdiyi qədər Allah subhanət hala onu zəlliləyəcək. Dinimiz kamildir, əlhamdülillah. Ona görə bu nə deməkdir kamil deyəndə, yəni bizim dinimiz hansısa bir təzə kəşfə ehtiyacı yoxdur. Kiminsə ixtirasına ehtiyacı yoxdur. Kimisə havasına, bidətinə, danışmağına ehtiyacı yoxdur. Dinimiz ən böyük nemətdir. Hansı ki, tamamlayıb bizi Allah subhanətə alə. Allah subhanətə alə buyurur ki, Əl-yom əkməltu ləkum dinəkum və ətməntu aleykum ni'məti və radiyyətu ləkum İsləmə dinə. Allah subhanətə alə bu ayədə bildirir ki, bugün sənin dini kamil oldu və nemətdə tamamladı və sizə İslam dini razı bildi din kimi tutunmağı. Və dinimiz ən xeyirli dindir. Və həmçinin dinimiz orta yolu göstərir. Nə ifrata varır, nə də təfritə. Fikir verir hətta peyğəmbərlərə, hər din, hərəsi bir peyğəmbər qəbul edib, o birisini qəbul etmir, o birisini təhqir edir, o birisini şeytan deyir və s. və s. Amma İslam dini isə hamısını peyğəmbər sayır. Və bəziləri öz peyğəmbərlərin tənə etdiklərini görə, bəzi dinlərin, onların peyğəmbərlərin tənə etdiklərini görə, bunlar da başlayırlar şişirtməyə. Və görürsə, elə şişirdirlər ki, hətta sonda ilah deyirlər. Lakin İslam isə yox. İslam orta mövqeyi tutub hər bir məsələdə. Həmçinin hətta İslamın içində də belə firqələr var. Məsələn, sahabələr barədə. Bəziləri sahabələri, bəziləri müsəlman görmür bəzilərin. Bəzilərini elə dərəcəyə çatdırır ki, hətta ilahlıq dərəcəsinə, hətta peyğəmbərlərdən üstün sayılır. Bunlar hamısı orta yoldan azmış firqələrdir. Və orta yol salamatçılıqdır və insanı ifrat və təfritdən qoruyur. Allah Subhanahu taala buyurur, Bəqərə surəsi 143-cü ayədə: "Və kəzəlikə cəalnakum ümmətan vasata, litakunu şuhada alannas və yakunar-rasulu aleykum şəhidə." Bəqərə surəsi 143-cü ayə. Allah Subhanahu taala bu ayədə buyurur ki: "Və kəzəlikə, beləliklə də sizi bir ümmət etdik ki, insanların əməllərinə şahid olasınız. Peyğəmbər də sizə şahid olsun qiyamət günü." Və Allah Subhanahu taala buyurur bayda sizi orta ümmət etdik. Və nə qədər ortalığı tutacaqsan, salamat qalacaqsan, o qədər ifrat və təfritdən uzaq olacaqsan. Və dinimiz bunu dəvət edir. Ona görə hərdən görürsən bəzi müsəlmanlar kafirlərə təqlid edirlər. Özlərindən kimsə nəsə ixtira edir, ona təqlid edirlər. Hansı ki, baxmayaraq, gözəl bir dində nisbət edir özün. Gözəl bir dinin daşıyıcısıdır. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm, hətta biz bilirik bunu. Bu bizim üçün qəribə deyil. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, ümməti Yahudi və Nəsraniyə tabi olacaq. Onlar nə nəsələr, onları edəcəklər. Biz bilirik, bizim üçün bu qəribə deyil. Lakin hər bir müsəlman bu həmçinin bizim üçün bir işarədir ki, özümüzü qoruyaq. Bu barədə danışaq. Bilməyən müsəlmanları
bildirey. Onlar da aca olsunlar, həm özlərin, həm övladların, əhl-i beytin qorusunlar. Və fikir verirsiniz, necə qərb ölkələri, necə öz fikirlərini salırlar, kino vasitəsilə, multifilm vasitəsilə, adətlər vasitəsilə, reklamlar vasitəsilə. Və çox təəssüf ki, müsəlmanlar da, xüsusən də cavanlar, imanı zəiflər və ya haqqı, dini, az məlumatı olanlar görürsən, bu haya gedirlər. Və o məsələlərdən də biri, məsələn, Valentin günü, yəni sevgin günü, güya ki, sevgi günü. Təbii ki, bunu keçirmək aramdır. Müsəlman bu cür bayramları keçirmək olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, mən təşəbbəhə bi qavmin fəhum minhum. Kim özün başqa qoyma oxşatsa, o da onlardandır. Və əslən, kafirlər ne üçün belə bayramları qoyurlar, məhtərim müsəlmanlar? Məsələn, bir gün sevgi günü, bir gün qadı günü, bir gün kişi günü, bir gün qoca günü, bir gün ağac günü və armud və s. günü. Bunlar hamısı ne üçün? Çünki onlarda belə şeylər yoxdur. Onlar dini belə şeylə əmr etmir. Və ya onlar mənəviyyatı yoxdur. Ona görə deyirlər, heç olmasa bir gün qadına hörmət eləyək. Heç olmasa bir gün qadına gül verək, heç olmasa bir gün qadına işlənəməsin. Ona görə və ya kişiyə və ya məsələn başqa bir şeyə, başqa bir şeyə, onlarda yoxdur ona görə. Ona görə olmadıqlarına görə bu cür başlayırlar cəlb eləməyə ki, heç olmasa yadınıza salın ki, bu da var, belə olmalısan. Amma bizim dinimiz isə bunu həmişə əmr eləyir. Bu sifətlər həmişə olmalıdır, hər bir müsəlmanda. Ona görə görürsən ki, bəzi özlərini nisbət edən İslam'a götürürlər bu Valentini, bunu qeyd edirlər, o gün gül alırlar. Günü başqa gündə alırlar, nəşə o gün alırsan. Olmaz belə şeylər qeyd eləmək. Xüsusən də bu kimdir Valentin? Kafir, bir keşiş, hansı ki Allah subhanətə alanı səhər və axşam söyürdü. Çünki deyir kafirlər deyir ki, Allah üçdür. Və Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi qudsidə Peyğəmbər sallallahu Allahdan xəbər verir, deyir ki, qulum məni söyür, hansı ki ona olmaz bunu söymək. Deməyi ki, mənim övladım var. Deməyi ki, Allahın övladı var, Allah söyməkdir. Sən belə bir kafirin, nədir, siğə eləyib o vaxtı, əskərləri siğə eləyirdi, sən tutub bunu bayram eləyirsən. Ona görə olmaz belə, haramdır. Hər bir müsəlman geri çəkinsin bu cür əməllərdən. Və bilginən ki, məsələn müsəlmanlar, hətta onlar sevgi günü təyin eləsələr də, sevgidən danışsalar da, bunlar hamısı yalandır. Biz sevgidən danışmaya daha layiq olanlar. Çünki dinimiz sevgini əmr edir. Və bilginən ki, imanın əsaslarındandır, hansı ki qayıdır sevgi ilə. Və imanın əsaslarından ki, gerək Allahı sevəsən, onun dinini sevəsən, əhkamlarını sevəsən. Bu, lə ilə illəllahın şərtlərindən biridir. Və şəriətini sevəsən, və peyğəmbərləri sevəsən, və əhl-i beytini sevəsən, və zövcələrini sevəsən, və sahabələri sevəsən. Bunlar hamısı imanın tamamlayan əməllərdəndir. Bu sevgi nə? Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm görə nə deyir? Siz mömin olmazsınız, hətta o vaxtacan ki, mömin qardaşınıza nə özünüzə sevirsinizsə, mömin qardaşınıza onu istəməyin. Təsəvvürlə. Və müsəlman, dinimiz öyrədir ki, müsəlman xeyri sevsin və xeyr əhlini sevsin və xeyri bütün insanlara sevsin. Ona görə gör, şəriyyətimiz nə qədər ayələr, hədislər var, alimlərimiz bu məsələləri şərh ediblər, müsəlman öz valideynini sevir, ona hörmət eləyir və asi olmağa qadağan eləyir, onları tərk eləməyə qadağan eləyir. Xüsusən də acizli olanda, bu qocalar evi, bunlar hamısı kafirlərdən gəlib bizə. Müsəlmanlarda qocalar evi yox idi. Bunlar hamısı kafirlərin mədəniyyətindən nəticəsində sonda əmələ gələn hallardır. Qocalar evləri yox idi bizdə. Bizdə şəriyyətimiz əmr edir ki, qocalanda valideynə vaxtən deyir ki, səni balacalarda baxırdılar. Ona görə şəriyyətimiz bu qocalar evi belə məfhum yoxdur. Bunlar hamısı qəlbin mədəniyyətidir. Bu, Avropadır. Aydındır, mavi mədəniyyət gəlir, hansı ki, maviliyi təbliğ eləyir, əsasən, mavilər hüquq verir başqalarından çox. Onlar da belə şeylər eləyən. Bizim cəmiyyəti də bana girir belə şeylər. Qocalar evi yaranır. Amma şəriyyətimiz əmr edir ki, valideyni yaxşı, xüsusən də qocalanda, xüsusən də aciz olanda ehtiyacı daha çox olur. Necə ki, müsəlman özü övladlarını sevir və dinimiz əmr edir ki, onları sevmək, onlarla adil olmaq, onları yönətmək,
Həmçinin zövcə barədə zövcəyə hörmət eləmək. Amma qərbdə necədir? Qərb mədəniyyətində deyirlər Avropa. Nədir Avropa? Bir dənə ayaq qapı yaxınlaşır, özü açırıb qutardı. Avtomatla qutardı robot. Amma mədəniyyət yoxdur. Xüsusən də uşaqların tərbiyəsi yoxdur. Ona görə orada artıq həddi bulat çatandan sonra qutardı. Ata ayrı, ana ayrı və övlad da ayrı və bir-birini tanımırlar. Övlad isə tərk edib ailədən çıxıb gedir. Və valideyn də məcbur olur it pişiyi gətirməyə. Aydındır. Və evlərindən azı it pişiyi seçilər gəlir. Və görürsən ki, qərbdə bəzi ölkələrdə hətta heyvanın hüququ insan hüququndan çoxdur. Heyvana hörmət insanın hörmətdən daha çoxdur. Görürsən, heyvanı küçədə görürlə aparırlar evlərinə, amma insanlar var küçələrdə yaşayır, onlara hiç baxan yoxdur. Hamısı qərb mədəniyyətidir. Bizdə belə şeylər yox idi müsəlmanlarda. Həmçinin zövcə barədə necə İslamımız əmirlik ki, onu sevəsən, ona hörmət eləyəsən. Həmçinin qardaşlarını sevmək, onlara hörmət eləmək, onlara nəsihət eləmək, onlara dua eləmək. Sən bu cür məsələləri qəlbə bax ki, bir qəlbə bax. Gör, bu cür məsələlər var mı onlarda? Əlbəttə xeyr. Onlar bu şeylərdən məhrumdurlar. Ona görə onlar məcbur olurlar gündə, ilin bütün günlərində, hər ayda görürsən bir gün bayramdır, bir gün təyinlər. Gəlin bu gün qocalara qoyaq, qocalar yada salaq. Qocalar yada, anaya yada salaq. Nə bilim, şikəstlərə yada salaq. Onlar üçün bir gün təyin eləyik. Hansı ki, dinimiz bunları daima gündəlik əmir etdiyi məsələlərdən qazışdır. Ona görə sən necə bu dini tərk eləyib, gedib Valentini bir dənə kafir zındığı, onun siğə elədiyən günlərini təyin eləyirsən, gör ki, öz yoldaşı da qatsan bu məsələyə. Gülü al yenə hər gün alırsansa. Və ya al yenə, bu gün lazımdır təyin eləmək, bu gün xüsusən almaq və qorxu ilə kafirlərə şərik olasan bu bayramda. Gör, Peyğəmbərimiz nə deyir, sallallahu aleyhi ve sellem? Siz cənnətə girməzsiniz hətta mömin olmayınca, iman gətirməyincə. Və iman gətirməzsiniz hətta bir-birinizi sevməyincə. Və sonra soruşsun Peyğəmbər salsın, deyir ki, istəyirsiniz ki, sizə bir şey öyrədim, əgər onu edəndə sevəsiniz bir-birinizi, sabır edilə, bəli, ya Resulullah, dedi ki, salamı öz aranızda yayın. Yəni, sevgi ilə. Yəni, sevgi gətirir, məhəbbət gətirir, münasibət gətirir. Aydındır, qardaşlar. Gör Peyğəmbər sallallahu aleyhi ve sellem, amma başqa sevgi üçün, sevgini cəlb etmək üçün səbəblərdən də bir Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, hədiyyə verin, bir-birinizi sevəsiniz. Hədiyyə, yəni şəriyyətimiz sevgi məsələsinə ayrıca geri ayrılır. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, hədiyyə verin, bir-birinizi sevəsiniz. Çünki hədiyyə verəndə, verən ki, kimə ki verirsən, onun qəlbində sənə qarşı məhəbbət yalanır, sevgi yalanır. Və belə dəlillər çoxdur, qardaşlar. Və lakin, baxaq qərbə, bunlarda sevgi nədir? Sevgi məhmumi. Yəni, fasiqli, fahişəlik, zina və s. bunlarda sevgidir. Amma çox təəssüf ki, amma görürsən, namuslu olmaq, həyalı olmaq, vəfalı olmaq, bunlarda şeydir, xəstəlik. İndi çox təəssüf ki, bu da bizə cəmiyyətinə təsir olub. Görürsən, lüt gəzir, Avropadır, o normaldır, namuslu qızdır, nə danışsan? Nə olar, indi gəzir, diskotekadan çıxır axşamlar. Əladır, əla. Bağ Avropadır, bağ inkişafdır. Nə gözəl namuslu qızdır. Amma hicablı görəndə ki, qəlbi xarab olur. Çünki qəlb xarabdır ona görə. Deyir ki, bu nədir? Bu nə geridə qalıb? Namuslu qəlbin tərbiyəsinin nəticəsində, namussuz qəlbin tərbiyəsinin nəticəsindədir. Belə fikirlər əmələ gəlir. Və ya məsələn, görürsən ki, dinə tutunan, araq içən, zina eləyən, kimsə qızın, yoldaşın, əla kişi adamdır. Bir putulkanı birdən çək, kişilik budur. Amma kim ki, bunlardan çəkinib, deyirlər, uşaq, bədbəxtdir, yazıq, xəstə olub. Bu hamısı nədir? Qərbin o siriyalların, o televizinin, o qəzetlərin, hansı ki, olan xəbəri yoxdur onunla. O yavaş-yavaş yeridirlər onu, bunların da xəbəri yoxdur. Bunlar da Avropada, yaxınlaşanda qapılara özü açılacaq. Avropada, bana necə rahatdır. Aydındır. Hə, bunlar hamısı, bunlar aldadıcı şeylərdir. Olan ön mədəniyyətlərin salıblar bizim mədəniyyətə və özləri kimi eləyirlər. Ona görə necə görürsünüz, sırğallar çoxalır. Yəni, kişi cinsini oxşayanlar, bunlar hamısı o nəticənin təzahürləridir. Hə, ona görə dinə tutunan görürsən ki, sən qorxusurlar,
Və ya bəzi yerlərdə, məsələn, görürsən ki, bəzi yerlərdə terörist kimi tanıyırlar və s. Qorxunc bir surət yaranır. Bunların hamısı qərbin siyasətinin nəticəsindədir. Yəni, İslama qarşı, müsəlmanlara qarşı. Və məqsədləri də nədir? Müsəlmanları dinləndən uzaqlaşdırsınlar, Qurandan uzaqlaşdırsınlar. Ona görə cürbəcür öz mason öz adamlarını atırlar. Bəziləri görsən, müsəlman cəmiyyətlərində çıxır ki, gəlin namazı Azərbaycanca qılaq. Bəziləri hətta peyğəmbər deyirlər, deyirlər, mən peyğəmbərəm. Deməli, mən Azərbaycan peyğəmbər gəlməyib və mən peyğəmbərəm. Bunlar hamısı nədəndir, qardaşlar? Bunlar hamısı kafirlərin atdığı adamlardır ki, məqsəd odur ki, o cəmiyyətdə İslamdan uzaqlaşdırmaq, əxlaqsızlığı yaymaq, mavilik, cürbəcür dini, hətta dini cəhdədə ələ atırlar fikir verirsiniz. Ki, öz dilində, bunlar hamısı nədəndir? Qurandan uzaqlaşdırmaq üçün sizi. Bu birinci mərhələdir. Sadəcə bəzilər ola bilsin, deyirsən, nə olar ya burada ya? Amma yox, sən bilmirsən ki, əgər belə şey olsaydı, lazım olsaydı, məsləhət olsaydı, şəriətimiz deyərdi də. Şəriətimiz deyərdi ki, kim qılır öz dilində qılsın. Yox, ibadət bir dildə olmalı. O da ərəb dilində, xüsusən də Quran dilində. Quran dilində çünki o Allahın kəlamıdır. Məhz o dildə gəlib. Bu o dili, xüsusən Quran-ı Kərimin dilin, heç bir dil necə lazımdır, sənə çatdıra bilməyəcək. Hələ kifayətdir ki, avam adama deyəsən ki, bax tərcümələrə. Məsələn, ingiliscədə 100 dənə tərcümə var, lakin hamısı bir-birinin arasında fərq. Əgər bir dəfə tərcümə olanda kifayət idi də. Ne üçün? Çünki oradakı məqsədi çatdıra bilmir. Görürsən, başqa cür formada deyirlər, başqa cür formada deyirlər, başqa cür formada deyirlər. Rus dilində bir 15 dənə tərcümə var, hələ biz bilən, bəlkə də çoxdur. Lakin, yenə tərcümə olunur, çünki oradakı məqsədi çatdıra bilmir heç kəs. Və Azərbaycan dilində də bir neçə dənə var. Ne üçün? Əgər tərcümələ olsaydı Azərbaycan dilində, hələ bir dənə bəs idi də görürsən, amma ərəbcə bir dənədir. Ərəbcə bir dənədir. Ona görə kafirlər öz mədəniyyətlərinin həm əxlaqi cəhətdən, həm dini cəhətdən salırlar ki, bu cür şeylər məqsəd dindən uzaqlaşdırmaq üçün müsəlmanları. Fikir versən, məsələn, hansısa bir avam bir müsəlmanı alladırlar, onun da başın, gedir hansı patladır, deyir, qutardı. Məsələn, terorist. Və ya hansısa kim indi qalsın o qədər, onların müqaviməti düzdür, yoxsa yox. Nəsə, müqavimət göstərirlər ki, kafirlər girib ölkələrində zülm eləyir. Bunlar göstərir müqavimət, bunları adlarını qoyurlar terorist. Amma özləri neynir? Deyirlər, bu əla əməldir. Bu əla əməldir. Özlərini heç kəs deyən yoxdur. Özləri terror eləmir, sayılmır. Amma müsəlmanlar nə edir? Bu hamısı terordur, olmaz, bu belə şey. Bunlar hamısı mədəniyyətdir, qərbin, müsəlmanlar ağlına salmaq istəyirlər. Ona görə fikir versəz, məsələn, özləri hər yana alırlar, hər siyasəti yer edirlər, özləri gör ki, adil göstərirlər, amma kim öz haqlarını tələb eləsə, o saat sən teröristsən, sən beləsən və s. Məsələn, fikir ver, Qarabağa heç kəs erməniləri terörist kimi tanımayıb. Nə üçün? Ermənilərin nəyi var ki? Heç nəyi. Nə nefti var, Amerika qoxsun ondan, çəkilsin ki, inciyər birdən nefti az verər. Nə qazı var, nə heç nəyi. Dağlardır, qutardır və salam, heç nəyləri yoxdur. Sadəcə daşları var və salam. Lakin nə üçün? Çünki onlar, hər bir avam müsəlman, onlar xristiyandır ona görə. Onlar xristiyandır, bir-birlərini tuturlar. Ona görə. Hələ deyərdilər də, terörist xristiyanlara. Aydındır. Olmaz, yox. Xristiyan terörist ola bilməz. Terörist ancaq müsəlman olur. Müsəlman elə teröristdir. Xristiyan əndə, xristiyan məzlumdur, daha yazıqdır, daha çaşdı, heç olmaz. Aydındır. Bunlar hamısı qərbi mədəniyyətləridir. Bunlar salırlar müsəlman, o avam müsəlmanların ağlına. Ona görə məhdələ müsəlmanlar çalışmaq lazımdır. Onlara uymamaq. Allah subhanahu teala buyurur ki, لَا يَغُرَّنَّكَ تَقَلُّبُ الَّذ۪ينَ كَفَرُوا فِي الْبِلَادِ مَتَاعٌ قَلِيلٌ ثُمَّ مَأْوَاهُمْ جَهَنَّمْ وَبِئْسَ الْمِهَادِ Allah subhanahu teala da bu ayədə buyurur ki, küfür edənlərin diyar-diyar gəzib dolaşmasını sənə aldatmasın. Yəni onların ora-bura gedməkləri, rahat gedməkləri və s. sənə aldatmasın. Bu azacıq bir mənfəətdir. Sonra isə onların məskəni cəhənnəmdir. Ora necə də pis yataqdır, pis yerdir. Ona görə uymaq lazımdır kafirlərə.
bizim öz mədəniyyətimiz var, öz dinimiz pak, hansı ki onlarda yoxdur onlar o cür şeylər. Lakin olaq ki, görürsən, çox səhsiz ki, görürsən, bu cür mədəniyyətə malik olan xalq, bu cür dinə malik olan xalq gedir, hansı ki, nə dini var, nə mədəniyyəti, nə sair, onlara təqlid edir, bu doğrudan da bədbəxtçilikdir. Ona görə özü qoru ki, ona görə özü qoru, cürbəcür bu bayramları, bu kafirlərin bayramı tabu olma, qeyd eləmə, xüsusən də ondan sonra Valikin, daha doğrusu Valentinin bu bayramı özü qoru ki, və dinindən yapış, izzət bu dindədir. Allah subhanahu taala bizə işi faydalardan etsin və millətimizi, xalqımızı hidayət versin və ölkəmizi həmçinin müsəlman ölkələrin xətadan, bəladan qorusun və bizim məscidimizə açılmağına kömək ol, yarab. Yarab, məscidlərin açılmağına kömək ol, yarab. Yarab, kimlər mani olur, kimlər istəmir, kimlər məhz mani olur, xüsusən də məscidimizə açılmağına. Yarab, onların evlərini bağla. Necə onlar Allahın evini bağlayıblar, açmaq istəmirlər. Onların nəslin bağla, onların ruhusunu bağla. Onları cəzalandır və ilahi xəstəliklər ver ki, onlara onları tapa bilməsinlər şəfasını bu dünyada. Aqul həzə və astaghfirullah li və ləkum və lisə ilə müsləmə min kuri zəm astaghfiru innəhu huvəl-ğafurur-rahim.